Ukraynanın Xelson vilayətində Rusiyanın işğalında qalan ərazidə tankdan açılan atəş nəticəsində kənd təsərrüfatı ilə məşğul olan 2 Azərbaycan vətəndaşı həlak olub. Milli Az bildirir ki, həmyerlilərimiz Zərdab rayon sakinləri 1992-ci il təvəllüdlü Orxan Əzizli və 1995-ci il təvəllüdlü Ramiz Qadirlidir. İşğal olunmuş tərəftəki mənbələrdən məlum olub ki, 1992 və 1995-ci il təvəllüdlü əzizliklə rəqədlilə Ukraynada kənd təsərrüfatı məhsullarının ticarəti ilə məşğul olublar. Xerson vilayəti Rusiya silahlı qüvvələri tərəfindən ələ keçirildikdən sonra onlar işğal olunmuş əraziləri tərk etməyiblər və işlərinə davam ediblər. Hadisə baş verən gün onlar işğal altındakı Alişki şəhərindən kırma tərəvəz aparırmış. Gecə komendant saatı zamanı tank yük maşınına atəş açıb Rusiya hərbiçiləri işğal olunmuş zonanın yollarında pul tələb edir. Yük maşını sürücülərindən gediş haqqı alır. Görünür, ruslar soydaşlarımızla razılaşmayıb və bu dəhşətli cinayət baş verib.